Azərbaycanda istifadəsinə icazə verilən vaksinlərə qarşı əks göstərişləri olanlara əks göstəriş sertifikatının verilməsinə başlanılır. Proses avqustun 9-undan həyata keçiriləcək. Bu barədə Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi birgə məlumat yayıb. Əks göstəriş sertifikatı almaq üçün ərazi üzrə poliklinikalara müraciət edilməlidir. Poliklinikada öz növbəsində həmin şəxslərin məlumatlarını Səhiyyə Nazirliyi tərəfindən yaradılmış xüsusi komissiya təqdim edəcək və həmin komissiyanın rəyi əsasında da vətəndaşa əks göstəriş sertifikatı veriləcək.